fərzəsi Kevin Medina rəqibini qabaqlayır. Ozobić yenə də yenə də qaydanı pozur. Komandamız 19 nömrəli futbolçusu. Robert Mazan zın ötürmə ilə, ilə doğru Şaurudin topu ön zərinə aşıb keçdi. Va penaltı, penaltı nöqtəsinə göstərir Glenn Nieberg. Təsirələr olsa, komandamızın qapısına 67-ci dəqiqədə 11 metrli penaltı zərbəsi təyin olunur. Cahuri Məmmədəliyevin qaydanı pozduğuna işarə etdi oyunun baş hakimi Glenn Nieberg. Dərinlərdən daha bir uzun ötürmə, daha bir təhlükəli vəziyyət. Meydan sonradan daxil olan Bryan Bale. Qaçımız da təkbetə çıxdı. Topu onun başı üzərindən göndərdi Qapeyə doğru, amma dəqiq edə bilmədi bunu. Amma özü üçün çox uğurlu bir sərfərlə nəticə qazandı. Penalti qazandı. Gəlin digər rakustan təkrarə baxaq. Abbas Hüseynov səhvi yol verdi burada. Toxunuş var idi. Bəli, toxunuş var idi hər bir halda. Bəli, Brayan Pele. Şahrdü Məmmədəliyevlə tam addan sonra yerdə qaldı və nəticədə sarı vərəqə və də göstərildi Şahruddinə. Amma Rahruddin bu stadionda penalti dəf etmə təcrübəsinə artıq malik də ötən mövsüm möldə ilə oyunda ikisə də bunu söyləmişdi. Baxaq bu dəfə eyni uğuru təkrarlaya biləcəkmi? Stefan Scepovic Şahruddin Məmmədəliyivə qarşı. Gözləqlə Nyubürqdədir. göstəricilərini verir komandamızın qapçısından. Oyunun baş hakimi fit səsləndi. Şepoviç topa yaxınlaşır, zərbəsi və top qapımızdadır. 1-0 hesab açılır. Ayl 69-cu dəqiqədə Qarabağla oyunda hesabı açmağı bacardı. 11 metrlik penaltı zərbəsindən, cərimə zərbəsindən və yenə də Sevan Şepoviç fərqlənir. Bu mövsüm Avra kuboklarda Ayl 3 konu namusuna bu Serbiyalı hücumçu imza atıp 2012. yılda 13 mevsiminde o Partizan Belgrad grubunun şerefini koruyordu ve o zaman Partizan Nefçi ile yeni gruptan barzı apardı Avrupa Ligası'nın grubu mərhələsində ve Şepoviç her iki oyunda hem Bakı'da həm, həm Belgrad'da meydana çıkmıştı. Bu dəfə də gol vurmağı bacardı komandamızın. Əh, komandamızın qarşı. Bu dəfə rəqib Qarabağ idi. Bir neçə buna oxşar hücum tətbiq etmişdi ikisidə də. Ayl bir çox epizotda ofsayt qeydə alınmışdı. Oynadı, təhlükəli epizod yaratmaq olar. Sağ cinahtan Xaymi Romero sürəti qır mərkəzə ötürməsi. Qazi Borges zərbə və Abdullah Zubir öz istəyində çatdı. 93-cü dəqiqədə. Qarabağın 10 nömrəsi bu çətin qarşılaşmada hesabı beraberleştirmeyi bacarır. Abdullah Zubir. Ramil Şeydayvı meydan merkezinde qazandığı top. Kaimer Romero'nun driblingu, tey götürməsi və Zubirin dəqiq zərbəsi. Bravo Qaraqov, bravo Zubir. 1-1. İstəyimiz buydu. Zərfərlə necə deyəndə həm də bunu nəzərdə tuturduq. Gərgin anlar indi. Ehtiyat oyunçular skamiyasında Qarağovun və Aylin texniki zonası arasında. Bu isə qolun təkrarıdır. Zubirin zərbəsi iri kaşetta. Onun köməyinə gəldi burada. Və böyük sevinç Qarabağ düşərgəsində. Yəni şumalmaz anlar baş verir. Tuşan Kərk nədən isə? Burada Qarabağın texniki zonasına yaxınlaşdı. Səbəb nədir? açıq aydın olmadı mənə. Hər bir halda bütün bu baş verəndə heç bir halda hesabı netcəni dəyişə bilməzsa 1-1dir. Bir Sarı verəgə. Patrik Andrade-yə görə texniki zonada etdiyi hansı qayda pozuntusuna görə bəlkə ağzına alay ifadə etdirdi. Aylanın texniki zonasında yer alan şəxslərə qarşı Əbiyox sarı və rəngdə olar. Əsas odur qırmızı olmasın. Növbəti oyunda Patriqan Dradeyə ehtiyac var. Hər oyunda Patriqan Dradeyə ehtiyac var. Bu gün də meydanda ən yaxşılarından idi Qarağanov heyətində. Oyun 11-ə qədər də uz uzanacaq. Belə görürəm yüki əlavə dəqiqələrin ikisi artıq boşa gedib. Hakim hələ də oyunu bərpa etmir. Top mərkəzdədir. Hər şey hazırdır, amma hələ də iki məşçi arasında, hakimlər arasında bəli, bəli. Tribunalardan Qurban Qurban indi işarə edir. 4-cü hakimə tribunalardan Qarabağın texniki zonasına təsir göstərilir. Təkkillər, belə başa düşürəm indi qədəri ilə təkkillər səslənir. Bunun qarşısını almasını istədi. Qurban Qurbanov 4-cü hakimdən. Qarabağ qolu özündən çıxardı. Ayı əzərkeşlərini və tək əzərkeşlərini də elə görünür. Ərəncə bir təxribat ümid edək ki, baş vermədi burada istəmədiyimiz hallar yaşanır bu dəqiqələrdə gərgin oyundu bütün anlamlarda amma uduzmağı, gol buraxmağı, nəticə ilə barışmağı bacarmaq lazımdır. El azərkeşlər bunu bacarmırlar. Azərkeşlər Futbol oyununu bəzəməlidilər. Futbol oyna yaraşıq qatmalılar. Amma belə halları yaratmamaldılar. İndi Qurban Qurbanov hələ azərkeşlərin biri ilə sözləşir. Heç vaxt Qurban Qurbanovə belə görməmişik. O cavabını alacaq o şəx şəxs. Belə olmaz. El olmaz. Bir avırçı səhnələr Qibir stadionunda inanılmaz bir avırçı səhnələr. Azarkeş meydanə daxil olmaq hətta istəyir. Qurban Qurbanovla hələ də dilləşməyə davam edir. Bunun qarşısını almaq lazımdır. Texniki məğlubiyyət də olsa belə məncə etməyə ular. Oyunu bitirdi, hakim deyəsən və hər halda dayandırdı. Son qərar nədi bilmək olmaz. Ay azarkeşdə on daxiləsinin imkan vermirlər və hələ də Qurban Qurbanovla dirleşməyə davam edir. Hazarkeşlərdən biri, tamaşaçılardan biri. Evano Məndəsi bunu izli, sözzüz ki, hər şeyi görür. Son qərarı o qəbul edəcək. Onu davam edəcək kimi. Hansı nəticə qeyd olunacaq? Gərgin anlar. Gol Brukhanayıl. Özündən çıxan Ayıl Azərkeşləri. Və indi hakimlər Əncun Qurban Qurbanovla dialoqdadılar. Kiper azarkeşləri özlərini ən pis tərəfdən göstərdilər bu gün Ayk Arenada. Yağırçı Cəf Nərin yaranmasına